Beynəlxalq Qızıl Xaç Komitəsi hazırda Ermənistanda əsir saxlanılan 2 nəfər Azərbaycan vətəndaşına baş çəkir. Komitənin İctimaiyyətlə Əlaqələr şöbəsinin müdiri İlahə Hüseynovanın sözlərinə görə sonuncu belə başçəkmə prosesi Noyabrın sonunda olub pupa çəkmələrinin məqsədi həmin şəxslərin saxlama şəraitini, onlarla rəftarı qiymətləndirmək və həmçinin də bu şəxslərlə ailələri ilə əlaqə yaratmaq və yaxud da ailələri ilə əlaqəni davam etdirmək üçün şərait yaratmaqdır. Və müntəzəm olaraq buba çəkmələri olur. Ailə əlaqələri dedikdə bu şəxslər həm ailələrinə Qızıl Xaç məktubları göndərə bilərlər ki, özünüz birisiniz, həmə məktublar ailə məlumatıdır, ailə üçün məlumatdır. Həmçinin zəng edə bilirlər ailələrinə və video mesajlar, yəni əvvəlcədən yazılmış video mesajlar olur ki, bunlar da ailəyə çatdırılır və ailədən də saxlanılan şəxslər çatdırılır. Beynəlxalq Qızıl Xaç Komitəsinin şöbə müdiri media nümayəndələri üçün təşkil edilən məlumat sessiyasında da danışdı. Jurnalistlər üçün təşkil edilən sessiyada komitənin Bakı və Bərdəv filialının 2023-cü il üçün əsas fəaliyyəti barədə məlumat verilib. Onlara müasir dövrdəki informasiya axınında hansı məlumatın doğru, hansının yalan olmasının dəqiqləşdirilməsinin yeni metodları izah edilib. Biz həmçinin ə, jurnalistlərin marağı, yəni peşəyönümlü marağını nəzərə alaraq, həmçinin də mütəxəssis ə, cəlb edərək çalışmışıq ki, ə, Jurnalistərin özləri üçün peşəyənmülü əlavə məlumat da toplaya bilsinlər və bu sahədə də sualları olarsa, həmin suallara da cavablandırmağa çalışacağıq. Sessiyada 1-ci Qarabağ müharibəsindən bu günə qədər itkin sayılan insanların taleyinin aydınlaşdırılması istiqamətində dövlət qurumları ilə birgə aparılan işlərdən danışıldı. Şahid ifadələrinə əsasında 6 belə nöqtənin təyin edildiyi bildirildi. Onların bəzilərində faktlar təsdiqini tapıb. Bundan başqa azad olunan ərazilərdə mina təhlükəsi Keçmiş təmas xəttinə yaxın ərazilərdə və azad olunan ərazilərə köçürülən əhalinin bu istiqamətdə maarifləndirilməsinə komitənin apardığı işlərdən bəhs olundu. Daşqın Abdullayev, Zamir Əhmədov, Nərim İbrahimova, LTV